Azərbaycanın ən böyük rayonu Kəlbəcər yenidən qurulur, gündən günə gözəlləşir. Mürəkkəb relyefi, sünkar təbiəti ilə digər ərazilərimizdən seçilən bu rayon vaxtilə erməni tapdağında bir çox müsibətlərə şahidlik edib. Bugün isə Kəlbəcər ən gözəl günlərini yaşayır. Şəhərdə qurulan abadlıq işlərindən əməkdaşımız Şöhrət Eyvazov danışacaq. Kəlbəcər şəhərinin mərkəzində inşa edilən 524 mənzilli yaşayış məhəlləsinə ilk mərhələdə 201 ailənin köçürülməsi planlaşdırılır. Gördüyünüz bu binalar zirzəmisi qaraj olmaqla 4 mərtəbəlidir və liftlə təmin ediliblər. Yaşayış kompleksində 2 mərtəbəli 39 evdə inşa olunub. Evlərin hər biri 3 otaqlıdır. Bura 323 ailənin köçürülməsi planlaşdırılır. Bundan əlavə ərazidə park, istirahət güşələri, sosial məişət obyektləri, avtodayanacaqlar, velosiped yolları, uşaq oyun və idman meydançaları istifadəyə veriləcək. Yenidən qurulan Kəlbəcərdə buranın az yaşlı sakinləri üçün də hər cür şərait yaradılacaq. Şəhər təhsil kompleksində 80 yerlik uşaq bağçası, peşə emalatxanaları yaradılacaq. Həmçinin ərazidə 528 şagird yerlik məktəbdə inşa olunur. İşğaldan azad edilən ərazilərin yaşıl enerji zonasına çevrilməsi istiqamətində görülən işlər Kəlbəcərdə də davam etdirilir. İllik istehsal gücü 66 milyon kilovat saat olan yuxarı vəng su elektrik stansiyasının istifadəyə verilməsi bölgənin yaşıl enerji təminatında mühüm rol oynayacaq. Yuxarı vəng su elektrik stansiyasında 110 kilovatluq açıq paylayıcı qurğu tikilib və 24 damarlı optik kabel xətti çəkilib. Yuxarı vəng su elektrik stansiyasında istehsal edilən yaşıl enerji növbəti 5 il ərzində Kəlbəcər rayonunun elektrik enerjisi tələbatını tam ödəyə biləcək. Torpaqlarımız işğaldan azad olunandan sonra tikilən ən böyük su elektrik stansiyasının, yuxarı vəng su elektrik stansiyasının açılışı oldu. Qeyd etmək istəyirəm ki, yuxarı vəng su elektrik stansiyaları Kəlbəcər silsiləsinə aiddir. Yəni burada təkcə yuxarı vəng deyil, eyni zamanda aşağı vəng və Nadirxanımdan ibarət silsilədir. Və bu silsilə yaşıl enerji zonasına daxil olmaqla ümumilikdə 40 megavat gücündə. Stansiyanın tikintisi zamanı flora və faunanın qorunması, çay ekosisteminin saxlanılması təmin edilib. Hazırda Kəlbəcər, Ağdərə və Laçında 6 su elektrik stansiyasının tikintisi də davam edir. Şöhrət Eyvazov, Zaur Məhərrəmov, Aysən Ələkbərova, İTV Xəbər, Kəlbəcər.